İndi iki nümrəli iştirakçı alim imişli. Gel gör, aşıq olar Gədəbəydən, aşıq olar Tovuzdan, Qazaxdan, Göt, Borsalıdan, imişlidən bizim dostumuz nədir, saz ifaçısı? Həmid, bəh bəh Həmid, Allah səni saxlasın. Həmid sazın başına bir oynasır ki, Həmid gözəl musiqiçidir, tam səmimi deyirəm. Həm saz, gitara, qarmu, profesionaldır. Həmid qardaşımız keçən dəfə mənə müraciət elədi ki, bəs Namiq müəllim bir istedadlı bir saz ifası var, tələbəmdir dedi. Hə, tələbəsən, nəmi? Bəhrələnmisən də, alim imişli, buyur, meydan sənindir. Ki nümrəli iştirakçısan, 82-70-ə bir səs, 92-70-ə 10 səs, 95-70-ə 20 səs və 15 gün vaxt uzadıram dostlar. Qoşulmaq istəyənlər açıq qapıdır. Yəni təbii ki, efir boyu bizim prodüser Sənanın əlaqə nömrəsi gedir və mənim də əlaqə nömrəm. WhatsApp-la oxuyun. Gözəl istedad olan insanlar varsa, ancaq belə gözəl sənətkarların qarşısında oxumaq üçün Lidiya TV-də bizim xoş ovqatda iştirak etmək istəyirsə, buyurun gəlin. İndi isə söz sənindir. Buyur.